Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayı vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Həmd uca Allah'a. Allah Teala bizləri süfrələrin, məclislərin ən üstünü, ən fəzilətlisi olan iftar süfrəsində, elm məclisində cəm edib topladı. Həqiqətən də dəyərli cəmaat, Ramazan ayında yaşamaq, Ramazan ayında uca Allah'a ibadət etmək böyük xoşbəxtçilikdir. Böyük Allah'ın bizə olan nemətidir, rəhmətidir, fəzilətidir. Allah Nəbisi Muhammed sallallahu aleyhi ve sellemin zamanında iki şəxsin hansı daha üstün, fəzilətli olması haqqında ixtilaf düşür, mübahisə yaranır. Söyləyirlər ki, hər ikisi də namaz qılan, hər ikisi də Allah'ın sevdiyi, razı qaldığı işləri görən şəxslərdir. Allah Nəbisi sallallahu aleyhi ve sellem deyir ki, baxın görün, onlardan hansı daha çox Ramazan ayında yaşayıb, Ramazan ayında oruç tutub. Deyirlər ki, ya Resulallah, filan kişi digərindən bir il daha çox Ramazan ayında yaşayıb, Ramazan ayında Allah'a ibadət edib. Allah Nəbisi sallallahu aleyhi ve sellem deyir ki, onda o şəxs daha üstün, daha fəzilətlidir. Çünki o bir il artıq Ramazan görüb, Ramazan orucu görüb. Bu ay Allah Teala'nın rəhmətinin, bərəkətinin ən çox nazil olduğu aydır. Bu ay cənnətin qapılarının hamısının açıldığı aydır. Bu ay cəhənnəmin qapılarının hamısının bağlandığı aydır. Bu ay şeytanların və azmış cinlərin zəncirləndiyi aydır. Bu ayın hər gecəsində uca Allah'ın cəhənnəm odundan xilas eləyib qurtardığı bəndələri var. Bu ayın hər iftar vaxtı uca Allah'ın cəhənnəm odundan xilas eləyib qurtardığı bəndələri var. Bu qədər fəzilətli bir ay. Bu ayda edilən ibadətlərin savabı, mükafatı digər aylarda edilən ibadətlərin savabı, mükafatından daha çox olur. Alimlər buyururlar ki, insanın Ramazan ayında bir dəfə zikir deməsi, digər aylarda 1000 dəfə zikir deməsindən daha üstün, daha fəzilətlidir. Bu ayda sənin bir dəfə Subhanallah deməyin, başqa aylarda 1000 dəfə Subhanallah deməyindən daha üstün, daha fəzilətlidir. Həmçinin Elhamdə, həmçinin Allahu Ekber, həmçinin La ilahe illallah, həmçinin La havlə və la quvvətə illə billah. Bu ay Allah'ı zikr eləmə ayıdır. Bu ayda tutulan orucun savabı, mükafatı başqa ayda tutulan orucların savabı, mükafatından 1000 dəfə daha üstün, daha fəzilətlidir. Bütün əməllər. Hətta bu ayda oxunan Quran, hətta bu ayda verilən sədəqə, bu ayda insanlara yardımlar etmək, yedirtmək, içirmək, iftar süfrələri daha üstün, daha fəzilətlidir. Gecə namazı, hansı ki ilin hər gecəsi qılınır. Hər gecəsi vitir namazı, qiyamul leyl var. Amma Ramazanda qılanda bu gecə namazın, onun savabından əlavə olaraq Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyur ki, insanın keçmiş günahları bağışlanır. Keçmiş günahları bağışlanır. Bu ayın xüsusiyyətlərindən biri də İnşallah onun haqqında danışacağıq. Daha çox orucun xüsusiyyətidir. Böyük İslam alimi, hamımızın tanıdığı İbn-i Qudəmə Əl-Məqdisi rahiməhullah buyurur ki, orucun mərtəbələri var. Orucun mərtəbələri var. Lis-savmi thalath maratib. Orucun 3 mərtəbəsi var. Savmul umum və savmul xusus və savmu xususul xusus. Ümumi oruç tutmaq, xüsusi oruç tutmaq, xüsusidən də xüsusi oruç tutmaq. Nə deməkdir bunlar? Bir-birini açıqlayır. Fəəmmə savmul umum, ümumi oruc, fəhuvə kəfful batni vəl farci an qadai şəhvə. İnsanın qarnını, üzvünü, şəhvani istək arzulardan qoruyub saxlaması. Yəni, insanın yeməyi, içməyi dayandırması bu ayda. Nəfsinin istəyi arzularından özünü qoruyub saxlaması. Bu hamının tuta biləcəyi oruçdur. Hamı bu şəkildə oruç tutur. Sübh azandan məğrib azanına qədər yemir, içmir. Çünki haram da olmaz. Nəfsani istəyi arzulardan uzaq durur. Bu ümumi insanların tutduğu oruçdur. Və əmmə savmul xusus, xüsusi orucu isə hansı ki bu artıq ikinci mərtəbədir. فهو كف النظر واللسان واليد والرجل والسمع والبصر
və sairul havaici anil əthami. İnsanın gözünü, qulağını, əlini, ayağını və digər üzvlərini günahlardan qoruyub, günahlardan tutub saxlaması. Xüsusi oruçdur. Oruc ən böyük günahı yemək içməkdir, yaxınlıq eləməkdir. Bu, ümumi hamının tutduğu oruçdur. Xüsusi orucu isə budur ki, bunlarla yanaşı, insan gözü harama baxmır, qulağı harama qulaq asmır, əli haram iş görmür və digər üzvləri haramdan tutub saxlayıb. Bu, xüsusi oruçdur. Lakin, əziz qardaşlarım, və əmmə savm xüsusul xüsus, xüsusilərin də xüsusisi olan oruc budur ki, fəhuvə savmul qalbi anil həməmi əddiniyyəti vəl-əfkəril mub'idəti anilləhi subhanahu və teala və kəffuhu ammə sivəllahu teala bil-kulliyyə. İnsanın qəlbinin oruç tutması, qəlbinin qəmdən, qüssədən oruç tutması, dünyəvi fikirlərdən oruç tutması, eləcə də onu Allah Teala'dan uzaqlaşdıracaq əməllərdən insanın oruc tutması. Bax, bu ən xüsusi oruçdur. İnsan qəlbi ilə də oruçdur. Qəlbində də, yəni, günahı fikirləşməyi, asiliyi fikirləşməyi çıxardır. Onun barəsində belə düşünmür. Yəni, biri var o eləmək, bir də var onun haqqında düşünmək. Heç onu belə fikirləşmir, ağlına gətirmir. Çünki bu məni Allahın ibadətindən uzaqlaşdırır və mənə asiliyə aparır. Bax, həqiqi oruc budur, əziz qardaşlarım. Necə ki, Rasul sallallahu aleyhi və səlləm buyurur ki, kim yalan danışmağı və yalanla iş görməyi tərk eləməsə, Allahın onun az və susuz qalmağına ehtiyacı yoxdur. Buna görə orucun bu mərtəbələrini yaxşı bilmək lazımdır. Ümumi oruc odur ki, hamının tutduğu oruc. Yeməyi, içməyi, istək və arzuları tərk edər. Hamının tutduğu oruc. Xüsusi oruc odur ki, insanın əlinin, gözünün, qulağının, dilinin, qəlbinin haram işləri etməməsi. Gözün harama baxmaması, qulağın harama qulaq asılması, əlin haram işlər görməməsi. Amma ən xüsusi oruc isə qəlbdən bu şeyləri çıxartmaq. Yəni, təkcə gözdən, əldən yox, qəlbindən də bu fikri çıxartmaq. Ola bilsin, məsələn, insan qəlbində fikirləşir, amma üzvləri ilə etmir. Aydındır, bu yaxşı haldır. Lakin biri də var, onu ümumiyyətlə qəlbindən çıxardasın, o barədə fikirləşməyəsin. Bax, bu ən üstün, ən fəzilətli olan oruç tutmaqdır. Allah Teala bizlərə bunu nəsib eləsin. Bizim necə ki, yeməyi, içməyi, istək və arzuları tərk edirik, eləcə də gözümüzlə, dilimizlə, qulağımızla, əlimizlə, ayağımızla haram işlər görməyi və harama getməyi, harama baxmağı, haramı dinləməyi bizə uzaqlaşmağı nəsib etsin. Həmçinin qəlbimizdən Allahım bu kimi günahlara qarşı istəyi, arzunu və rəğbəti çıxart. Həqiqətən qəlb mühümdir. Oruc qəlbin müalicəsidir. Baxın, Peyğəmbər s.ə.v buyurur ki, kim Ramazan orucunu tutar, sonra hər aydan 3 gün oruç tutarsa, Allah Teala onun qəlbin kibirdən, həsəddən, nifaqdan və qəlbdə olan başı xəssəllərdən təmizləyər. İbn-i Qudəmə rahiməhullahın dediyi kimi ən xüsusi oruc odur. İnsanın qəlbini paçlaşdırır. Qəlb də paç olanda, yaxşı olanda bütün bədən üzvləri yaxşı olur. Amma qəlb korlandı, xarab oldu, bütün bədən üzvləri xarab olacaq. Qəlb mühümdir. Ona görə Peyğəmbər s.ə.v deyir ki, Yə muqallibəl qulub, thəbbit qalbi alə dinik. Ey qəlbləri çevirib haldan hala salan Allahım, mənim qəlbi dinin üzərində sabit elə. Allah Teala buyurur, yevmə la yenfə'u malun və la banun. O gün nə mal, mülk, nə övlad fayda verməyəcək. İllə mən ətəllaha bi qalbin səlim. Yalnız Allahın huzuruna səmimi qəlblə gələn şəxs. Bax, fayda olacaq. Allah Resulü Muhammed s.ə.v buyurur ki, Allah sizin əməllərinizə, cisimlərinizə, surətinizə baxmır. O baxır sizin qəlbinizə. Əsas qardaşlar, qəlbimiz təmiz olsun. Qəlbimizə iman, İslam, ibadət, oruc, namaza qarşı sevgi, rəğbət olsun. İbadətləri istəmək olsun. Qəlb belə təmizlənir. Zikirlə, dua ilə. Amma qəlbdə həmçinin günahları istəmək də olmasın.
Yəni qəlbində pis işlərin planını qurmaq, pis işlər barəsində düşünmək, pis işlərə rəğbətli olmaq, bax, bunlar qəlbdən inşallah ki, təmizlənir və uzaqlaşmalıdır. Qəlbin də dəyərmanı 2 dənə şeydir, qısaca deyim. 1, Allahı zikr eləmək, 2, çoxlu Quran-ı Kərim oxumaq. Allahı zikr eləmək, 2, çoxlu Quran-ı Kərim oxumaq. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur: "Fəvaylun lil-qasiyeti qulubuhum an zikrillah." Vay olsun qəlbi zikirdən yayındığına görə daşlaşan şəxsin halına. Qəlb daşlaşır, Allah zikr olunmaq tərk olunsa. Allah Subhanahu taala buyurur: "Fəmən a'rada an zikrillahi fələhu ma'işeten danka və nəhşuruhu yevmel qiyameti a'ma." Kim Allahın zikrindən yayınsa, onun güzaranı sıxıntılı olar və qiyamət günü kör edirlər. Allahı daima zikir qəlbi təmizdir. 2, çoxlu Quran-ı Kərim oxumaq. Allah Teala Quran-ı Kərimdə bizlərə buyurur ki, bu Quran möminlərin qəlbləri üçün şəfadır. Həm maddi xəstəliklərinə, həm mənəvi xəstəliklərinə. Qəlb paçlaşır Quranla. Baxın ayəyə deyir: "Ləv ənzəlnə həzəl Qur'anə alə cəbəlin lərəaytəhu xaşi'an mutasaddian an zikrillah." Əgər biz bu Quranı dağa nazil etmiş olsaydıq, o dağ Allahın qorxusundan boyun əyib paramparça olardı. Yəni dağ Quranı daşıya bilmədi. Və insanın qəlbi əgər Quranla yumşalmırsa, o Quranla rahatlıq tapırsa, demək onun o qəlbi o sərt, suxurlu qayalardan daha sərtdir ki. Çünki qaya Quranın qarşısında, Quran oxumağın qarşısında boyun əyir, paramparça olur. Amma sən oxuyursan, amma qəlbə heç bir təsiri yox. Demək o dağlardakı qayalardan da daha sərt qəlb başlayır, Allah qorusun insan. Və insanın da qəlbi Allahın zikrindən məhrum qalanda xaraba qalmış ev kimi olur. Allah bizim qəlblərimizi islah eləsin və qəlbləri islah eləyən orucumuzu gözəl şəkildə tutub yerinə yetirməyi bizə nəsib eləsin. Allah həmdolsun elm əhlinin buyurduğu kimi fəzilətli, gözəl günlərimiz daha qabaqdadır. Ramazanımızı yaxşı şəkildə tutaq, yaxşı şəkildə istifadə eləyək. Allah Teala hamımızdan razı olsun. Subhaneke Allahumma bihamdik, əşhədu en la ilahe illa ent, estağfiruka və etûbü ileyk.